Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsinə şəhər ərazisindəki mağazalardan birindən oğurluq edilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq tədbirlər həyata keçirib. Araşdırmalar zamanı naməlum şəxsin qeyri-qanuni yolla mağaziya daxil olaraq oradan ümumi dəyəri 700 manat olan tutun məhsulları və 110 manat nağd pul oğurlanması məlum olub. Kəşf edilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində cinayət törətməkdə şübhəli bilinən əvvəllər də məhkum olunmuş Samux rayon sakini Məhəmməd Məmmədov saxlanılaraq istintaqa təhvil verilib. Faqla bağlı araşdırmalar davam etdirilir.